Hürmetli tedbir iştirakçıları, aziz analar, şehit anaları, bacıları. Bugünkü gündə Kapitan Cəlil Cavadovun qulağının açılışı və anım günüdür. Cəlil Cavadov İmanla Bəhrəmin komandiri olub. Eyni xidmətdə, eyni döyüşdə, eyni bölgələrdə döyüşən bir komandir olublar. Mən Cəlil Cavadovla, İmanla Bəhrəmlə illərlə də danışsam da qutarandı, tükənandım. Amma bircə bunu deyim ki, bu evlatları vətənə analar verdi ki, vətənin qorumaq üçün. Şehid olan evlatlarımız anadan da, atadan da üstün vətənin tutdu. Axı onlar bilirdi ki, ana da, ata da bu vətənin evladıdır, bu vətəni qoruyur. Bir baxın, 30 illərin həsrətinə 3000 şehid evladımız son qoydu. Cənab Ali Başkomandan, Cənab Prezidentimiz İlham Əliyevin 44 günlük dəmir yumruq əməliyyatı bir daha dünyaya onu bəyan elədi ki, Azərbaycan xalqı elə bir müdrik xalqdır ki, heç bir ölkənin, heç bir dövlətin torpağında gözləyir.